Ona görə də bəzi biliklərə sahib olmaq lazımdır və bəzən ilkin tibbi yardımın necə edildiyini bilməmək daha ağır nəticələrə də səbəb ola bilər. Hadisə baş verən anda həkim onsuz da həmin yerdə olmur. Ətrafdakilər isə yersiz panika yaratmaqdansa bir balaca bu məsələdə səriştəli davransa, hətta kimisə həyatını xilas etmiş olar. Bəzən insanların yardımsevər niyyəti xeyirdən çox ziyanla nəticələnir. Buna bədbəxt hadisə və ya qəza nəticəsində travma alanlara ilkin tibbi yardım etmək üçün insanların uğursuz müdaxilə cəhdləri də aiddir. İş təcrübəsində bu kimi faktlara çox rast gələn həkim İradə Hacıyev qeyd edir ki, vətəndaşların əksəriyyəti ilkin tibbi yardımla bağlı az məlumata malik olduqca bu cür hadisələr tez-tez təkrarlanacaq. Axır vaxt daha çox olur. Avtobus qəzalarında daha çox adam eyni vaxtda travma aldığına görə çox adam ora yığışır və hamısı istəyir ki, yardımını əsirgəməsin. Ancaq onlar bilmirlər ki, yüngül bir bilməz hərəkətlə daxili qanaxma varsa, onu daha da artıra bilərlər. Məsələn, fəqərədə sınıq varsa, o sınığa təsir eləyə bilərlər, onurğa beynini zədələyər. Avropa ölkələrində isə ilkin tibbi müdaxilə etmək vərdişi formalaşdırılıb ki, bu da təhsilin müxtəlif mərhələlərində, ailədə, müxtəlif ixtisaslı müəssisələrdə və sosial çağlarda təlqin edilən biliklərdən qaynaqlanır. Həkim İradə Hacıyevanın sözlərinə görə hər an hər birimizin başına gələ biləcək qəzalar nəticəsində erkən tibbi müdaxilə vasitəsilə sığortalana bilərik. Bunun üçün isə travma zamanı həyata əhəmiyyətli orqanları xilas etmək üçün bəzi təməl bilgiləri bilmək kifayət edər. Hər hansı travma görür fərq eləməz. Birinci, o insan tərpənməz qalmalıdır. Biz buna fiksasiya deyirik. Göz görən qanaxma varsa, qanaxma sahəsindən yuxarıda bağlamaq möhkəm, tərpənməz saxlamaq. İkinci, beyin sirkələnməsinin qabağını almaq. Boyunda travma varsa, boyun fiksatoru bağlamaq. Travma yerində olan bir xəstəni dartıb çıxartmaqdansa, bir tərəfə sürütləməkdənsə, hərə bir tərəfdən tutmaqdansa, onu yerə biz düz bir taxta qoyaq, nə qoyaq, onun üstündə tərpənməz uzadaq. Tərpətmədən bir soyuq bir, nəsə bir buz mu, soyuq mu bir şey tapıb yuxu arteriyasına, soyuq venalara qoymaq ki, bir balaca şoku dayandıra bilsin. Aristar Verdiyev, Rəşad Ağamlayev, ATV Xəbər.